Bütün evi kir və tozdan azad edəcək bir köməkçi axtarışındasan, o halda gəl səni Körxırın Butoz Soranı ilə tanış edim. 700 watt sorma və 1100 watt mühərrik gücünə sahib olan Butoz Soran multisiklon texnologiyası sayəsində təmizləmə prosesi zamanı sona qədər performansını aşağı salmadan dərin təmizlik təmin edir. 0,9 litr həcmə sahib toz qabı su ilə asanlıqla təmizlənə bilən konteyner formasındadır. Beləliklə, vaxtaşırı yeni kağız filtr almağa da ehtiyac qalmır. Bap-balaca boyu, dam dolusu toy var, boşuna deməyiblər. Cəmi 7,4 kg çəkisi olduğu üçün rahatlıqla daşına bilir. Nagil uzunluğu isə 5 metr olduğu üçün tez-tez elektrik yuvasını dəyişməli olmursan. Səs səviyyəsi isə cəmi 76 desibeldir. Sən evi təmizləyərkən ev əhalisi səs-küydən şikayət etməyəcək. HEPA 12 filtri ilə təchiz olunmuşdur. Bu da o deməkdir ki, ən xırda tük, mikrotozlar və polinlər belə onun əlindən xilas ola bilməyəcək. Xüsusilə allergik insanlar üçün önəmli olan bu xüsusiyyət sayəsində evində daima təmiz hava hökm sürəcək. Bu hər tərəfli alət düz 5 ədəd başlığa sahibdir. Sərt dönmələr və xalçalar üçün olan geniş başlıq. Ən əl çatmaz küncləri belə rahatlıqla təmizləyən uzun nazik başlıq. Divan, kreslo və yataq kimi yumşaq mebelləri təmizləmək üçün nəzərdə tutulan yumru fırçalı başlıq. Əl çatmaz aralıqları, tavanı, mebelin üstündə ən ensiz aralıqları belə təmizləyən uzun fırçalı iki başlıq. Sadəcə bir toz soran yox, bütün evi təmizləmək üçün sənə hər tərəfli kömək olacaq bu aləti sifariş etməyə tələs.